Salam əzizləyicilərimiz, Qalanyusun növbəti buraxılışı efirdədir. Bugün çox maraqlı bir məqama toxunacaq. Belə ki, keçdiyimiz həftədə deməli, ölkəmizdə abort edənlərin statistikası açıqlandı. Çox olduqca belə deyək, üzücü bir məqamdır və olduqca qorxuducu, dəhşətə gətirən rəqəmlərdir. Burada söhbət fantastik rəqəmlərdən gedir və mən həmən statistikanı sizin nəzərinizə çatdırmaq istəyirəm. 2018-ci ildə Azərbaycanda abort etdirən qadınların sayı 36.141 nəfər olub. Bəli, 36.141 nəfər, səhv eşitmədiniz. Və statistik göstəriciləri görə onların arasında 18-19 yaşlıların sayı 1.198 nəfər, 20-24 yaşlıların sayı 7.545, 25-29 yaşlıların sayı 11.578-dir. Və nə yazıq ki, belə deyək, türklər demişkən, nə yazıq ki, 18-19 yaşlıların sayında sırasında fikir versə görə 1198 nəfər göstəricidir. Bu isə olduqca üzücü bir məqamdır. Yəni 1198 nəfər 18-19 yaşlı, belə deyək, gənc qız aborta müraciət etmişdi və abort yerinə yetirmişdi. Bundan başqa aborta müraciət edənlərdən 10.293 nəfər 30-34 yaş aralığındadırlar. 35 və yuxarı yaşda olanlar isə 5.487 nəfər təşkil edib. Bu isə o deməkdir ki, bu əsasən artıq orta yaş qrupuna aid edilir və təbii ki, burada az təminatlı ailələrdən söhbət gedir, xüsusilə də kasıb təbəqədən söhbət gedir və ailələr hal-hazırda Azərbaycanda bu reallıqdır ki, çox uşaqlı ailə olaraq formalaşmağa meyil göstərmir, çünki olduqca sosial cəhətdən böyük çətinliklərlə üzləşirlər. Çünki adicə bir uşağın, bir körpənin belə deyək, təminatı fantastik rəqəmlərə gəlib çıxır. Məsələn, bir yaşındakı körpəyə baxmaq üçün ayda minimum 250 azayın məbləğ pul xərcləməlisən. Bura daxildir onun tibbi müayinələri və s. Bilirik ki, ölkəmizdə tibbi xidmətlər pulsuz yerinə yetirilməlidir, amma bir çox hallarda səhiyyəmizdə biz qaranlıq məqamlara rast gəlirik ki, məsələn, əgər pulsuz xidmətə müraciət edirsənsə, böyük ehtimal o uşağı sadəcə olaraq simvolik bir şək, formal xarakter daşıyaraq müayinə edirlər. Yox, əgər yaxşı bir formal olmadan, yaxşı bir nəticə ilə uşağı müayinədən keçirmək istəyirsənsə və yaxud hər hansı bir virusa yoluxubsa, hər hansı bir keçici, yüngül bir virusa da yoluxubsa, onun dərmanları da, uşaq dərmanları da olduqca bahadır və apteklərdə də bu məqamları biz görə bilərik. Çünki adi bir uşaq sirobu 7-8 manat arasında dəyişir. Bu isə az təminatlı ailələr üçün problemə çevrilir və uşaq bezi və s. bunları olduqca çox sadalamaq olar, onun vitaminləri və s. və s. Və bu səbəbdən də məhz 30-35 yaş arasında, 30-34 yaş arasında olanların arasında 10.293 nəfər məsələn bu yaş aralığındadır və 35 və daha yuxarı yaş aralığında isə 5.487 nəfər aborta müraciət edib. Bu da yenə həmin sosial məsələlərlə bağlıdır. Belə ki, Azərbaycanda biz hal-hazırda gənc ailələrə fikir versək, görə bilərik ki, hər ailədə maksimum 2 uşaq var. 1 və ya 2 uşaq, heç kim 3-cü, 4-cü, 5-ci uşağı istəmir, övlad yiyəsi olmaq istəmir. Çünki 1 və ya 2 uşağın təminatını zorla, güclə yerinə yetirə bilir və burada onların işlədiyi yerə nəzər salmaq lazımdır, onların hansı işlə məşğul olduğunu ayırd eləmək lazımdır, onların aylıq gəlirini nəzərə almaq lazımdır. Əgər bir ailəyə orta hesabla hesablasaq ki, bir aya əgər hər iki şəxs, yəni ər və arvad işləyirsə, maksimum 1000 manata yaxın pul daxil olur. Onların elə oradan yol pullarını və digər ehtiyaclarını çıxsaq, yerdə 700-800 azay məbləğ qalır və bu pulla İki uşağı və yaxud bir uşağı saxlamaq onlara çətin gəlir, nəinki artıq onlar üçüncü və dördüncü uşaq planlaşdırsınlar. Və reproduktiv sağlamlıq haqqında qanun layihəsinə görə uşağın cinsi ilə bağlı irsi xəstəliyin keçirmə ehtimalının olduğu hallar istisna olmaqla köməkçi reproduktiv texnologiyaların tətbiqi zamanı uşağın cinsinin planlaşdırılmasına icazə verilmir. Bu isə sırf kağız üstündə olaraq qalır. Bəli, çünki ümumiyyətlə hamiləlik dövrü keçən İstənilən qadın və istənilən ailə, burada yəni cütlüklərə aiddir, hər biri uşağın hamiləliyin daha doğrusu 3-cü, 4-cü ayında artıq müraciət edərək UZİ deyilən aparatdan keçərək uşağın cinsini təyin edirlər. Bu özəl klinikalarda yerinə yetirilir, bu
belə deyək, dövlət xəstəxanalarında da yerinə yetirilir və dəfələrlə bunu, yəni izləyən izləyicilərimiz də özləri də yəqin ki, şahid olublar və hər hansı belə deyək, sağlamlıqla bağlı problem oldu və ya olmadı, uşağın hamiləliyin 3-cü, 4-cü ayında uşağın cinsiyyətini mütləq həmin cütlüklər öyrənirlər. Və təəssüf, belə deyək, qəbul edilsə, uşağın cinsinin əvvəlcədən açıqlanmasına görə cəzalar müəyyənləşəcək. Bu, inzibati məsuliyyət də ola bilər, cinayət məsuliyyəti də. Yəni, bu haqda qanun qəbul olunsa ki, uşağın cinsiyyəti heç bir halda hamiləlik dövründə öyrənilməməlidir, yalnız istisna hallar olmaqla, xəstəlik ehtimalı olmaqla həmin şəxslər cinayət məsuliyyətinə gələcəkdə cəlb oluna bilərlər. Lakin hazırki vəziyyət, bax, nəzərinizə çatdırdığım kimi qalır. Ölkəmizdə aborta müraciət edənlərin sayı günü-gündən artır və nə çox təəssüflər olsun ki, bunların sırasına biz orta yaşdan başlamırıq. 18-19 yaşında gənc qızlardan, qadınlardan gedir söhbət, hansı ki, onlar aborta müraciət edirlər və böyük ehtimal ki, bunların əksəriyyəti arzu olunmaz münasibətdən yaranan hamiləlikdir. Çünki, belə deyək, birinci övladı abort edən şəxslər, bu, yəni tibdə də hamıya məlumdur ki, birinci övladı abort edən şəxs ikinci dəfə hamilə qalma ehtimalı olduqca azdır. Yəni, ömür boyu övlad sahibi olmaya bilər. Bu isə nəyin nəticəsidir? Arzu olunmaz hamiləlik qazanan, arzu olunmaz yaxınlıqdan hamilə qalan qızlar dərhal bundan belə deyək, qurtulmaq istəyirlər, azad olmaq istəyirlər, nəticə etibarilə də aborta müraciət edirlər. Odur ki, əziz valideynlər, xüsusilə gənc qız yetişdirən valideynlər, diqqətli olun. Allah Azərbaycanımızı qorusun.